hörmətli izləyicilər, hər birinizi xoş gördük. Qəbələ televiziyası olaraq sorğu çəkilişlərimiz davam edir. Bugün belə bir mövzulə qarşınızdayıq. Hər bir kəsin ailəsi onun ən əzizləridir və bildiyimiz kimi bu ailə iki tərəfdən ibarətdir. Bu, ana tərəfi və ata tərəfidir. Bəs görürsən, qəbələ sakinləri necə, hansı tərəf özlərini əziz bilirlər? Bugünkü sorğuda bu suala cavab tapacağıq. Tıx dalı ilə getmişim oluruq. Bəli. Salam. Sorğu keçirmək istəyirik. Müsahibə verərsiniz bizə. Sözüm düşəcək. Sorğumuzun mövzusu buna ibarətdir ki, ən çox ata tərəfi çox istəyirsiniz, yoxsa ana tərəfi çox istəyirsiniz? Valla, ikisi də bir evdə qalır. Cində. Hə, tamam. Gəlin. Hansı tərəfi çox istəyirsiniz? Ana tərəfinizi çox istəyirsiniz, yoxsa ata tərəfi? Hansısı da əzizdir? Əzizdir mənim üçün. Valla, ikisi də əzizdir mənim üçün. Fərq qoymuram mən onların ikisinin arasında. Hansısı da daha əzizdir? Bunu sual bilirsiniz ki, fərq eləmir hər kəs. Mənim üçün valla hər kəsi eynidir. Yəni, ikisi də çox, müsbət cəhətlər çox hər kəsin. Yəni, ikisini də çox sevirəm. Heç fərq qoymursunuz, heç biriniz? Fərq qoymuram. Çünki hər kəsi çox, nətər deyim, çox vicdanlı, nə bilmək. Yəni, mənim üçün çox əzizdir hər kəsi, hər iki tərəf. Yəni, mehribandılar hər iki tərəfi, yəni, belə yaxşı dəyişik hər ikisindədir. Hər iki tərəf. Heç fərq qoymursunuz aralarında? Xeyr. Siz hansı tərəfi özünüzü əziz bilirsiniz, daha çox istəyirsiniz? Sualınız aydın olmadı. Yəni, ana tərəfinizi çox istəyirsiniz, yoxsa ata tərəfinizi? Ona ayrımə olar ki, ata, ana müqəddəs varlıqlar da olar. Heç şey, yəni, sualınızı ona görə başa düşmədim ki, yəni, ata, ana... Bunlar ayrılmaz bir vəhdətdə olan bir şeydir. Yəni, onu necə ayırmaq olar ki? Əlbəttə ki, ata və ana, hər ikisi. Yox, ata və ananı bildim. Ana və ata tərəfləri, onun nəsillərinə aid olan hissə, yəni. Hər ikisi, hər ikisi. Heç fərq qoymursunuz, yəni. Əmi də, dayı da, hamısı yaxın-yaxın qohumlar da qələbələrdir. Nə dəxil var ki, ayırmaq olmaz. Ata tərəfinizi çox istəyirsiniz, yoxsa ana tərəfinizi? Valla, mən heç kim istəmirəm. Çox güman ki, ana tərəfin. Niyə ata tərəfini çox istəmirsiniz, niyə ana tərəfini dediniz? Da, o sualın cavabı. Yəqin ki, bəlli olar da, nə bilim. O, bir videoda var idi, orada görmüşdüm, bir balaca uşaq danışırdı ki, yəni bir quş iki qanadsız uça bilməz də, yəni bir qanadsız uça bilməz. Yəni, ona görə də onlar mənim qanadlarım, yəni onlar olmasa, yəni mən heç nəyəm. Hə, çox maraqlı sualdır. Hər ikisi valideyndir, ananın da əziyyəti insan üzərində böyükdir, övladının, atanın da əziyyəti böyükdir. Yəni, onların əziyyətini necə deyərlər, ikiyə bölmək olmur. Yəni, sual biraz çətin də olsa, yəni mən hər ikisini. Hər ikisin, hər ikisi valideyn də hər ikisinə çox istəyirik. Adı nədir? Tuncay. Biz bugün sorğu keçirdik, istəyirik ki, səndən də müsahibə alaq. Olar mı səndən sorğu götürək? Olar. Bugünkü sorğumuzun mövzusu bundan ibarətdir ki, ata tərəfi çox istəyirsən, yoxsa ana tərəfi? İkisini də. Heç fərq qoymursan heç bir arasında? Xeyr, fərq qoymursan. Ana tərəfi. Hörmətli izləyicilər, bugünkü sorğumuz başa çatdı. Növbəti sorğularda görüşmək diləyilə. Növbəti sorğumuzda hansı mövzunun olmasını istəyirsinizsə, YouTube kanalımıza abunə olub, onun şərh bölməsinə yaza bilərsiniz. Qəbələ televiziyası ilə 099-399-0036 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hələlik isə sağ olun, salamat qalın.